Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Nəhayət ki, düz 17 ildən sonra İlham Əliyev yeri və xarici jurnalistlər üçün Xocalı soyqırımına həsr edilmiş mətbuat konferansı keçirdi. Əlbəttə ki, xalqımızın mütləq əksəriyyəti elə düşünürdü ki, artıq belə tədbirləri məhz Xocalının özündə keçirdəcək. Amma nə etmək olar? İlham Əliyevin sona qədər getməyə iradəsi çatmadı. Həmin bu mətbuat konferansında, sonradan Şuşada, Novruz bayramı ilə əlaqədar xalqa təbrikində İlham Əliyev belə dedi. İşğal altında olan torpaqlarımızı son 17 ildə məqsəd yönlü şəkildə vətənpərvər ruhda yetişdirilmiş gənclərimiz azad edib. Niyə məhz 17 ildə? Bəli, İlham Əliyev öz idarə etdiyi dövrü nəzərdə tutur. Amma görün, İlham Əliyevin necə bu yarımçıq qələbə eyfariyyəsi başına vurub ki, artıq atasının belə idarə etdiyi dövrə hörmət etmir, saymır. Neysə, bu onun öz problemidir. Amma xalqımız çox gözəl bilir ki, bizdə vətənpərvəri idi, qonaqpərvəri idi, mərddikdi. Bu nə 17 ilə, nə 27 ilə, nə 57 ilə formalaşmayıb. Bu bizim vətənimizdə, bu bizim xalqımızda əsrlər boyu formalaşıb. Bundan heç kim manipulyasiya edib özünə dividend qazanmasın. Bir də ki, artıq heç kim əsir deyil ki, məhz işğal altında olan torpaqlarımızı kəsib-küsubun balaları azad edib. İlham Əliyev isə deyir ki, məqsəd yönlü şəkildə. Məqsəd yönlü şəkildə deyəndə İlham Əliyev neyi nəzərdə tutur? Məqsəd yönlü mü şəkildə? Az təminatlı ailələrə uşaq pulu verilməyib. Min bir əziyyətlə böyüdüblər öz uşaqlarını. Dövlətin demək olar ki, heç bir qayğısını görməyiblər. Təhsildən tutmuş tibbə kimi. Yox, əgər İlham Əliyev məqsəd yönlü şəkildə deyəndə başqa şey nəzərdə tutursa, onda niyə bu hamıya şamil edilmir? Niyə görə? Bəzi oliqarxların, məmurların, varlıların övladları vətənpərvər ruhda yetişdirilməyib. Axı, Azərbaycan hər birimizin vətənidir. Deməli, hamı vətənpərvər ruhda yetişdirilməliydi. Amma ayrı seçkili olub. Deməli, Azərbaycanın əsil sahibləri, əsil ağası kasıb-küsublardır. Bəli, ona görə ki, onlar öz canlarını vətən uğrunda fəda verdilər. Qazi oldular. Əsil sahibi, təbii ki, Azərbaycanımızın kasıb-küsublardır. Qurban olaram kasıblarımıza. Mən buradan İlham Əliyevə belə bir sual ünvanlayıram. Onun məmurlarının arasında elə bir adam varmı ki, onu sadə vətəndaş bir örnək kimi getirib ondan vətənpərvəri öyrənsin? Varmı belə biri? Əlbəttə ki, yox. Əksəriyyəti korrupsiyoner, rüşvətxor, quldur. Neçə illərdir ki, özbaşınalıq edən məmurlar. Onlardan nə vətənpərvəri öyrənmək olar? Təbii ki, olmaz. Amma bizim milli qəhrəmanlarımız var ki, hansılar ki, öz canlarını vətən uğrunda fəda veriblər. Bəli, bizim vətəndaşlar məhz onlardan ruhlanıblar, onlardan örnək getiriblər. Mən indi onlardan bir neçəsinin adını sizə çəkəcəm. Allahverdi Bağırov, Əliyar Əliyev, Riyad Əhmədov, Mübariz İbrahimov, Vəzir Orucov, Fərid Əhmədov, Polad Həşimov, İlqar Mirzəyev, Rövşən Cavadov, yüzlərlə, minlərlə bizim mərd, cəsarətli övladlarımız olub ki, hansı ki canlarını vətən uğrunda fəda veriblər. Bunlardan bizim sadə vətəndaşlar örnək getirib, ruhlanıblar. Bir də ki, kasıb-küsublar çox gözəl bilirdilər ki, erməni faşistləri, nazist alçaqlar bizim torpaqlarımızı işğal edib, bizim vətəndaşlara qarşı amansız vəhşiliklər törədib və bəzi qız gəlinlərimizə təcavüz ediblər. Vaxt gələcək mütləq gedib işğal altında olan torpaqlarımızı azad etməlidirlər. Tökülən qanların qisasını almalıdırlar. Belə də etdilər, gedib kişi kimi vuruşub torpaqlarımızı azad etdilər. Bizim
bütün dünyada başımızı uzay etdilər. Hər birinə təşəkkür edirəm. Var olun, minnətdaram sizə, şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Bir də sonda dahi filosof Sokratın sözü ilə tamamlamaq istəyirəm. Sokratın belə bir sözü var, deyir ki, kasıb o deyil ki, onun varı dövləti cibində pulu yoxdur. Kasıb odur ki, onun arzuları yoxdur. Amma biz kasıbların arzuları tükənməzdir. O arzulardan ən böyüyü, təbii ki, bizim işğal altında olan torpaqlarımızı azad etmək idi. Və bir çox qismini biz azad etdik. İnşallah ki, digər qismini də azad edəcəyik. Və hal-hazırda ən aktual arzumuz isə, ən böyük arzumuz isə Azərbaycanımızı işğal etmiş bu quldur rejimdən azad etməkdir. Bəli, inşallah bunu da azad edəcəyik. Buna da nail olacaq. Və Azərbaycanda sülh və əminamanlıq içində olan gözəl bir rejim qurulacaq. Vətəndaşlarımız tam hüquqi bir dövlətdə, hamının azadlığı təmin olunan bir dövlətdə, çiçəklənən bir dövlətdə yaşayacaq. Hamımız Azərbaycanımızla fəxr edəcək. İnşallah. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Salamat qalın.